Bugün Azərbaycan məktəblərində son zəng çalındı. 98.647 şagird məzun adını qazandı. 11 illik məktəb həyəcanını yaşayanlarla yanaşı son zəngini görə bilməyən şagirdlər də oldu. Elə 17 yaşlı Zəhra Abbasova da həvəslə hazırlaşdığı məzun günündə iştirak edə bilmədi. Bir neçə ay əvvəl həyatını itirən qızcığazın sinif yoldaşları bu özəl gündə onu unutmayıblar. Bütün məktəblərdə olduğu kimi 192 nömrəli təhsil ocağında da son zəng hazırlıqları gedir. Hər kəs üzündə təbəssüm, ürəyində həyəcanla irəliyən dəqiqələri gözləyir. Məktəbin 11B sinifinin otağı da bəzədilib. Şagirdləri də eyni geyimdə part arxasında oturub. Cəmi bir boş yer var. O da 5 ay əvvəl beyninə qan sızması nəticəsində həyatını itirən, son zəngi vaxtsız çalınan 17 yaşlı Zəhra Abbasovanın yeridir. Mənim eyni hazırlığa gedirdi. Biz həmişə bir yerdə olmuşuq. Mən heç vaxt onu unutmayacağım. Həmişə qəlbimdə olaraq qalacaq. Mən onu həqiqətən çox sevirəm. Yəni, çox yaxşı qız idi. Zəhra ilə çox yaxşı dostuydum, yaxın dostuydum. Biz bir yerdə yəni hazırlaşırdıq. 5-ci qrupu, o da məndə. Bir yerdə xəyallarımız var idi. Mən onu yəni çox istirdim, o da məni. Yəni çox yaxşı qız idi. Çox yaxşı, hətta çox qəşəng şəkillər çəkirdi. Bir yerdə şəkillər çəkirdi. İnanıram ki, yəni, o bizi görür və çox sevinir. Ona görə yəni mən bütün xəyallarımızı biz bir yer ona görə yəni gerçəkləşdirəcəm. Onu düşünərək həmişə. Sinif otağında Zəhranın şəkli və əyləşdiyi partada adı yazılan oyuncaq qoyulub. Şagirdlərin də hər birinin məzun lentinin üzərində Zəhranın rəsmi var. Son zəng bütün şagirdlərin ürəyində bəslədiyi, xəyal qurduğu bir gün idi. Zəhra qızım da çox istəyirdi bu son zəngdə iştirak etsin. Öz rəqsi ilə, mahnısı ilə müəllimləri, valideynləri təbrik etsin, sinif yoldaşlarının yanında olsun. Çox təəssüf olsun ki, o öz arzusuna çatmadı. Bugün bizim üçün də çox ağır bir gündür. Bugünkü gündə onu kədər hissi ilə yad edirik. Onu Allahdan rəhmət diləyirik. Zəhra ailənin yeganə qız övladıydı. Özü tədbirdə iştirak edə bilməsə də, valideynləri buradaydı. Qızlarının xatirəsini yad etmək üçün rəqs edən məktəbləri izləyən atanın isə gözləri sanki övladını axtarırdı. Arzusu çox idi ki, çox hazırlaşırdı 11-ci bu son zəngi, çox hazırlaşırdı. Hələ 11-ci sinifdən oxuyandan, hələ o deyirdi ki, 11-ci sinifdə belə eləyəcək, belə rəqsə gedəcək, belə təlimlər nə olacaq. Çox idi xatirələri. Və məktəblilərin səbirsizliyi ilə gözlədiyi an gəlib çatdı. 11 illik şirin və qayğısız məktəb illərinin son zəngi səsləndi. Sevinç, kədər dolu hisslər yaşadan bu zəng tək məzunlar üçün yox, Zəhra kimi hekayəsini tamamlaya bilməyən şagirdlər üçün də çalındı. Bənövşə Nazim qızı Rəqsanə Nəzirova, Ramin Rəzizov, İTV Xəbər.